Ekskluziv olaraq səninə.az saytı üçün. Nicat Qaranurlu Production təqdim edir. Yenə bu gecə yatmamışam, gün yenə doldu, gün yenə doldu. Biləydim ki, sən sizə yat, məni necə yordu, məni necə yordu. Yenə bu gecə yatmamışam, gün yenə doldu, gün yenə doldu. Biləydim ki, sən sizə yat, məni necə yordu. Ki danışdım, baş ürək olan kəslərində gözləri doldu, gözləri doldu. Na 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 na. Mənə deyir sən unutma deyir canadım, ben seni nəfəsimə çəkmişəm seni, canadım ben seni. Deyir sən ki unut məni, necə unudum ben seni, nəfəsimə çək. Necə seni, necə unudum ben seni, necə unudum ben seni. Səninəm.az Səndən qalan hər nə varsa yandırıram mən, yandırıram mən. Əlində yən əşyaları sındırıram mən, sındırıram mən. Səndən qalan hər nə varsa yandırıram mən, yandırıram mən. Əlində yən əşyaları sındırıram mən, sındırıram mən. Yuxularıma gəlməyi də çox mu görürsən? Bağışlar olunu yarım, çox yoruram mən, çox yoruram mən. Na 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 na. Mənə deyir sən unut, mənə deyir canadım ben seni, nəfəsimə çəkmişəm seni, canadım ben seni. Deyir sən ki unut məni, canadım ben seni, nəfəsimə çək. Necə seni, necə unudum ben seni, necə unudum ben seni. Səninəm.az Nicat Qaranurlu Production təqdim edir.